Hoş gördük, değerli həmvətənlər, hörmətli Azad Söz kanalının izləyiciləri. Bugün Azərbaycan gündəmini özünə məxsus şəkildə Haqq Ədalət Partiyasının sədrinin birinci müavini Polkovnik İsa Sadıqovla müzakirə edəcəyik. İsa bəy, sizi salamlayıram. Tural bəy, axşamınız xeyir, dinləyiciləri də salamlayıram. Axşamınız xeyir, əziz dinləyicilər. Sizləri xoş gördük. Dəyərli həmvətənlər, yayımızı bəyənin ilk öncə sizdən bunu xahiş edirəm. Başqa insanlar izləyə bilməsi üçün olduqca maraqlı faktlar bu günləri canlı verilişimizdə səslənəcəkdir. Bildiyiniz kimi 2016-cı ildə İranla Azərbaycan tərəfi arasında baş tutmuş müqavilə nəticəsində İran haqq qazandı ki, Azərbaycanın işğal altında olan Cəbrayıl ərazisinə Araz çayı üzərindən körpü tiksimə. Beləcə Dağlıq Qarabağda, Qondarma Respublikada ermənilərin əlləri qolları açılır, iqtisadi inkişafına təkan verilir, infrastruktur böyüyür. Bəs Azərbaycan niyə belə bir imza attı sazişə, razılıq verdi İrana ki, ermənilər inkişaf edə bilsin? Bunun görünməyən tərəflərini özünə məxsus şəkildə bir daha qeyd etdiyim kimi İsa Sadıqovla danışacaq və eyni zamanda sizin daha əvvəllər eşitmədiyiniz məlumatı icra başçılarının həbsi ilə bağlı olan məlumatlar sizi şok edəcək bu günləri. Odur ki, yayımızda qalın, bəyənin və paylaşın. Azərbaycanı təhlükələr gözləyir, Azərbaycan əleyhinə planlar cızılıb və bu planların tərkib hissəsində iştirak edən baş rolda həmçinin sapı özümüzdən olan baltalardır, Əliyev rejimidir. Bunlar haqda da danışacaq. Yaxın oturun, bəyənin və paylaşın. İsa bəy, 2016-cı ildə aprel döyüşləri ərəfəsində İranla belə bir saziş imzalandı. Buna münasibətiniz maraqlıdır və bildiyiniz faktları da bununla bağlı bölüşüb mümkünsə bizim izləyicilərlə. Tural bəy, çox sağ olun. Mən ilk öncə istəyərdim bir nəzər salım bu keçən illə, uzun illər ərzində biz dəfələrlə bu kanallardan, elə sizin kanalınızdan da dəfələrlə xalqımıza çatdırırdıq. Yəni bu rejimin cinayətlərindən, bu rejim hansı cinayətləri törədir, ölkəni necə talan edir, yararsız silahlar, milyardları ölkədən necə çıxarır və s. Və indi də yeni-yeni cinayətlər üzə çıxır. Bax, bu o saziş, İranla saziş, hələ gələcəkdə hansı cinayətlər üzə çıxacaq, o bəlli deyil. Bu uzun illər ərzində baxmayaraq ki, biz bu qədər xalqı marifləndiririk, çox təəssüflər olsun ki, biz bu rejimi məcbur edə bilmədik ki, ya kursusunu dəyişsin, ya da cəhənnəm olsun, getsin. Bundan sonra indi karantindir. O pandemiya və s. Bundan sonra nə etməli, əzizəm vətənlərim? Siz gəldiniz, baxmayaraq ki, mən qeyd edirəm, uzun illər ərzində biz deyirdik, hansı faciələrlə üz-üzə qala bilərik və bu rejim bizi nəyə sürükləyir? Qarabağ məsələsinin həlli uzandıqca Qarabağ bizdən uzaqlaşır. Uzaqlaşır və indi də bəlli olur ki, artıq bu rejim o torpaqların işğalınla və getməsinlə razılaşıb və ona görə də o sazişə imza atıbdır. Bundan sonra nə etməli? Mən əminəm ki, bundan da heç bir şübhəm yoxdur ki, koronavirusdan sonra xalq meydanlara tökülüb və o xalq öz haqlarını tələb edəcək. Bunun niyəsini indi birazdan mən çalışıb sizin diqqətinizə çatdıracağım. Siz çalışın, like edin və bunu yayın ki, daha çoxlu sayda yəni bunu biz yaya bilək və xalqı marifləndirə bilək. O ki, qaldı o sazişlə bağlı. Əzizəm vətənlərim, mən hesab edirəm ki, bu son 100 ildə xalqımıza qarşı, devlətçiliyimizə qarşı ən böyük xəyanətdən biridir və birincisidir. Mən çox istərdim, Tural bəy, əgər o imkan varsa, bax, o sazişə, o razılaşmaya haqq qazandıranlardan kim olur olsun, deputatlardır, bugün rejimi təmsil edənlərdir, dəvət edin burada, qoy onlar bizə də izah etsin, yəni biz də bilək onların bizə o saziş və gələcəkdə bizə, Azərbaycana nə verəcək? Bizim xeyrimizədir, yoxsa bizim əleyhimizədir? Xalqın, devlətçiliyin və s. Uzun illər ərzində İranın bölgədə, regionda apardığı siyasət göz qabağındadır. Uzun illər ərzində qeyd etdiyim kimi
terör təşkilatları açık şekilde destek verirdi, silahlandırırdı, maliyyeləşdirirdi, yaradırdı onları. Regionda öz maraqlarını koruyup saxlamaq için Hamas, Hizbullah'dı, Kürt PKK terör təşkilatlarıydı. Onlardan səmərəli istifadə edirdi bu uzun iller ərzində. Suriyada, İraqda, yani İsrail'də bilirsiniz, dəfələrlə o qarşı durmalar olubdu. İranın baxmayaraq ki, Rusiya ilə tam maraqları üst üstə gəlmir, amma çox məsələlərdə, sahələrdə onların maraqları üst üstə gəlir və uzun illər ərzində biz təkrar edərək deyirik ki, onlar bölgədə, regionda onlar birgə fəaliyyət göstərir. O maraqlarını yerinə yetirmək üçün birgə fəaliyyət göstərirlər. Və bu sazişdə Rusiyanın razılığı olmadan Əliyev o sazişə gedir, o razılığa getməzdi, ora qol atmazdı, yəni imza qoymazdı. Bunu tam məsuliyyətlə deyirəm. Və İran, mən qeyd etdiyim kimi, terror təşkilatları açıq şəkildə dəstək verirdi və uzun illər ərzində, hətta o 90-cı illərin əvvəllərində müharibə zamanı İran'a açıq dəstək, İran ermənilərə açıq dəstək verirdi və bunu açıq o elan edirdi. Sonraki illərdə Azərbaycana qarşı hansı mövqedən çıxış edirdi. Deyək ki, o 2001-ci ildə yadınızdadır, dəfələrlə Azərbaycan ərazisini o helikopterlər, döyüş helikopterləri pozub 160 kilometre dərinliyə müdaxilə edirdilər, daxil olurdular. Dəfələrlə bir ay yarım ərzində o vaxta qədər ki, Türkiyədən o təyərələr gəlib, döyüş təyərələri gəlib İranı geri oturtmadı. Və ondan sonra, əziz həmvətənlərim, siz bilirsiniz ki, biz faiz torpaqlarımız işğal altındadır və biz o torpaqları nəzarət altında saxlaya bilmirik. Uzun illər ərzində biz hamıya deyirik ki, Ermənistan, Qarabağ, erməniləri orada ağır durumda, ağır şəraitdə, biz onları, mən nə bilim, blokadaya almışıq və hətta o, ora gedib gələnlərə, Ermənistana yardım edənlərə, hətta Türkiyədə dəfələrlə irad bildirirdi ki, siz Ermənistana yardım edirsiniz. Bəs Azərbaycan nə üçün İlham Əliyev bu sazişə imza atmağa məcbur olub? İrandan qorxur mu? Qarşılarında öhdəli mi götürüb? Rusiya faktoru mu var? Yoxsa nədir məsələ? Bilmir ki, bu xalqa qarşı ən böyük cinayət vətənə xəyanətdir? Tural bəy, bilirsiniz, biz dəfələrlə qeyd etmişik ki, bu ölkəni idarə edən ölkədən xaricdə olan qüvvələrdir. Rusiyadır, İrandır. Süleymani məsələsində siz gördünüz da nələr baş verdi Azərbaycanda və uzun illər ərzində İran onların xüsusi xidmət orqanları sərbəst fəaliyyət göstərirlər Azərbaycanda. Yüz minlərlə Azərbaycanlılar gedir İranda müalicə, orada mən nə bilim ayrı-ayrı sahələrdə çalışırlar, gəlirlər Azərbaycana. Onlar Azərbaycanda açıq-aşkar fəaliyyət göstərirlər. Bugün rejimi təmsil edənlərin 90%-ı Rusiyanın təmsilçiləridir, nümayəndələridir, onların agentləridir. Elə İlham Əliyev onun ailəsi başda olmaqla. Ona görə də mən qeyd etdim, Rusiyanın icazəsi olmadan o saziş, o imzanı bunlar qoymazdı. Bunların maraqları regionda üst üstə gəlir. Nədir? İranda bilirsiniz ki, bizim 30 milyondan artıq soydaşımız yaşayır. İran uzun illər ərzində həmişə çalışıbdır ki, Azərbaycanı belə zəif vəziyyətdə saxlasın. Ona görə də uzun illər ərzində Ermənistana açıq dəstək verir və müharibə zamanında, müharibə vaxtı da onları dəstəkləyirdi. Rusiya da eyni şəkildə, Rusiya da bu bizim torpaqlarımızın işğalında bilavasitə iştirak edibdi. Bugün Ermənistan ərazisində onların bazaları var. Və bundan sonra da əsas məqsəd nədir? Tural bəy, əsas məqsəd nədir? Yəni əsas məqsəd bugün Türkiyənin regionu Azərbaycana və xüsusən də Türk dünyasına, Türk dövlətlərinə təsirinin azalması, orada bir buffer zonası yaratmaq və Rusiyanın bölgədə nüfuzunu, deyək ki, təsirini qoruyub saxlamaq üçün Rusiya mütləq burada iştirak etməlidir çox geniş bir şəkildə. Bugün, bax belə götürsək, onların Ermənistanda balaca bir bazası var. 2000'li bazası. Siz necə bilirsiniz? Bak, Türkiye'nin regionda belə bir məqamda böyük
büyüyen bir nüfuzu Suriye'de, indi artık Libya'da, bütün dünya cemaatinin dikkati Türkiye'dedi ve NATO'nun ikinci demek olar ki ikinci ordularındandı. Böyle bir megamda Türkiye'de İran da narahattı. Ve ona göre de bunlar ellerinden gelen edirler ki hemen o bu firzonası yaransın, Azerbaycan'ı öz tesiri altında saklasın ve hemen o diye ki Türkiye'nin tesirini bura azaltsın. Esas maksat budu. Bak bu atılan attımlar ve o büyün. Hemen o saziş, çok teessüfler olsun için. Büyün de Azerbaycan'ı Türkiye'yle ve Türk dünyasından üz yüze koymak, koyullar artık demek olar için koyublar. Bak aziz emvetenlerim, Tural Bey, biz muharibeni geçmiş, muharibede iştirak etmiş insanlarım. Uzun iller arzında artık 9 ildi Suriye'de muharibe gedir. Bu 9 il arzında orada hemen o men geydettiğim Hizbullah da iştirak edir. Hemen o terör gruplaşmalarında onlar için İran açık şekilde destekleyirdi, maliyeleştirirdi. Vaktiyle Türkiye'ye karşı, o biri devletlere karşı, büyün ise sabah diyelim. Azerbaycan o torpağların azadlığı uğrunda, dediğin azad olması uğrunda hansa bir attımlar attı. Ameliyatlar başladı. Siz ne fikirleşirsiniz? Hemen o terör gruplaşmalardan, hansılardan ki İran uzun iller arzında onların işbirliği var. Alakaları var. Onlardan bize karşı istifade edecek, etmeyecek. Edecek. Buna emin olabilirsiniz. Bak bu yanaşma, hemen o saziş, bak bu razılaşmalar hansı itkilerle bize baha başa gelecek? Eğer biz yine deyirem, tekrar ederim, üz yüze kalsak. Akır bunlar diye ki Aliyev, bu atasının, dedesinin torpağları değil ki istediği kimi arazini o torpağı ora versin, istediği sazişe imza atsın. Sen ondan, niye için o razılaşmadan evvel bir bunu geniş müzakereye çıkardardın. Biz de bilerdik, halk da bilerdik ki neler baş verir. Ve eminim ki eğer bak o Ermeni çıkıp o videoları yerleştirmeseydi ve bazı bizim o gençler, faallar o videoları yerleştirmeseydi, bu malumatı yaymasaydılar, bu öyle sir kimi de kalardı. Bak şimdi o vakları aziz senvetenlerim. 23 fevralda imza atılıptı. Hemen o sazişe. Fevralda nedir? Razılık elde olunuptu. Aprel ayında o ameliyata ihtiyaç var idi mi? Yok idi. Ahir razılaşma var. Sen neyin sen ameliyatı? O kadar insan, o kadar askeri, zabiti, 26 zabit ve 200'den çok, o bizadrat mı, bateri deyiler, hele sayı daha çok deyiler, şimdi ben 200'de dayanırım. 200'den çok itki, asker itkisi. Yani düşünürsünüz ki bunu, bu aprel dövüşlerini başladan, tehrik eden Azerbaycan hükümeti mi olup, yoksa nece? Tural Bey, bundan hiç bir, sizin şüpheniz olmaz. Evvela ben defalarla qeyd etmişim ki, o razılaştırılmış bir ameliyatıydı. Yani Rusya'nın razılığı olmasaydı, iri çaplı o silahlardan, ağır texnikadan istifadə edə bilməzdilər. Amma Rusya razılıq verib ki, hansısa bir konkret istiqamətdə, hansısa bir ameliyata Azərbaycana razılıq verib, amma ermənilərə bildirib ki, kim gəlirlər, hazır olun. Qırdırıblar istədikləri kimi və o vaxtları, əzizəm vətənləri, mən dəfələrlə qeyd etmişəm. Və o vaxtları da demişdim, indi də bugün qeyd edirəm. Bak, aprel döyüşlərində o itkilər və uzun illər ərzində təmas xəttində verdiyimiz itkilər bu rejimin apardığı siyasətin qurbanlarıdır. Bu rejimin qurbanlarıdır. Buna əmin ola bilərsiniz. Eşəsin şübhəsi olmasın. Aprel döyüşlərdə eyni, mən deyirəm, fevral ayında razılaşma olubdur. Ve Azerbaycan da maraqlıdır ki, yani orada stabilliği, sakitliği vs. Yaxşı, bir aydan sonra aprel döyüşlerine ihtiyaç var idi mi? O kadar insanı məhv etmeye, qırdırmağa ihtiyaç var idi mi? Məqsədiniz nə idi? Məqsəd burada versiyalar var. Amma en belə uygun belə versiyalardan biri ne olabilirdi? Yadınızdadır, o arefelerde tez-tez söhbətler gedirdi ki, yani Ermənistan 5 rayonu aramlı yerleşir vesaire.
Ermənistandan da təpki var idi. Onlar razılaşmırdılar ki, Azərbaycana hansısa bir rayonu, bir ərazini qaytarsınlar. Yadınızdadır, bunlar açıq çıxış edirdilər. Mən istisna etmirəm ki, həmən o əməliyyat onunla bağlı idi ki, və ruslar əvvəl deyiblər, sən imza at, sonra sənə imkan şərait yaradarıq ki, sən biraz irəlləyib, həmən o ərazi, yəni biz tərəfdə qalmaq şərti ilə biz o sülh məramları yerləşdirərik və s. Başa düşürsün, versiyalardan biri bu ola bilər. Bəs, yani ki, bu əməliyyat elə çekilir Tural bəy. Elə çekilir ki, həmən o körpü, o tikilən körpü, su anbarı biz tərəfdə qalır. O 5 rayon deyilmi? Amma buna da imkan vermədilər. Nəyə görə? Ona görə ki, o əməliyyatları elə profesional hərbiçi olmaq lazım deyil. O əməliyyatı belə baxanda, analiz edəndə sən görürsən ki, orada çox böyük şübhələr var. Əvvələ onun istiqaməti, əməliyyatın keçirilən, o əməliyyatın keçirilən istiqamət, o istiqamətdə elə bir istiqamət keçirilər ki, orada ermənilərin qüvvələri bizimkilərdən dəfələrlə çox olubdur. Və o istiqamətdə qəti şəkildə elə əməliyyat aparmaq olmazdı, o əməliyyatı aparmaq olmazdı. 200 kilometr məsafədə korpusun ayrı bir istiqamət tapa bilmirdiniz mi? Erməninin düşmanın ən zəif yeri nöqtəsini tapa bilmirdiniz ki, o qədər itki vermədən siz o məqsədinizə nail ola bilirdiniz. Əgər siz onu başladığınızda bu qədər itkilər verdinizsə və haradasa o ön xətti keçə bildiniz, onda niyə dayanırdınız? Onda gedirdiniz. Gedəydiniz, o ərazini də azad edib özünüzə haqq qazandırardınız. Həmən o Cəbrayıl rayonudur, mən nə bilim, o Araz boyu elə edərdiniz ki, həmən o bax, su anbarıdır, o körpülər bizim tərəfdə qalar. Onda siz haqq qazandırardınız özünüzə. Amma bunu edə bilmədiniz. Siz xalqın balalarını qırdırdınız, sonra isə yalanla, yəni ermənilərin xaişindən, ermənilərin xaişi deyilik. Ruslar, mən qeyd edirəm, yenə razılaşdırılmış bir əməliyyat idi. Tural bəy, buna heç bir şübhəniz olmasın. İkinci məqsəd, yəni diqqəti yayındırmaq idi və bundan da aprel döyüşlərindən o gərginlikdən istifadə edərək 24 deyəsən iyunda, hə, onlar o Milli Məclisdə buna baxıblar, Milli Məclisdə müzakirə ediblər və onu təsdiqləyiblər. Yəni o Milli Məclisdə o müzakirələr getdi mi? Onu xalq eşitdi mi? Biz eşitdi mi? Biz də o müzakirələrə qatıldıq mı? Bunu etmədilər. Gizdin şəkildə bunları, bu razılaşmaları və ortalığa indi də düşüblər ki, neçə ildən sonra görün, siz 4 ildən sonra bu üzə çıxır. Yenə təkrar edirəm. Məcər o erməni o videoları yerləşdirməsəydi, siz xalqdan bunları gizlədərdiniz. Hələ bəlli deyil, hansı razılaşmalar var. Amma mən yenə təkrar edirəm, Tural bəy, bax o, onlar ki, ermənilərə büyük şərait yarattı. Əvvəllər bilirdiniz, nə işıq var idi, ağır durumda ağır şərait dedilər ermənilər həqiqətən, Qarabağda. Ora gələnlər yoxdur. Bugün isə yüz minlərlə ermənilər Suriyadan, ayrı-ayrı bölgələrdən gətirilib yerləşdirir Qarabağa. Qarabağda ideal bir şəraitdir. Qarabağ Suriya ərazisi deyil, o qumluq, istilik, mən nə bilim, qeyri-insani şərait. İdeal şəraitdir Qarabağda. İşıq var, su var, gələcəkdə siz bilirsiniz ki, indi... Və bu da İrandan çəkilir. Bəli, İlham İsmail, bəli, siz bilirsiniz ki, İrana qarşı imborqalar tədbiq olunubdur. Və o həmən o Ermənistan ərazisindən olan dünya bazarına İstədiyi malı bir gün çıxardırlar. Haradan? Qarabağdan. Bundan sonra əgər ermənilər razı deyil idi ki, hansısa bir güzəşdə getsin, bizim rayonlardan hansını azad etsin, bundan sonra onlar hansısa bir güzəşdə gedəcəkmi? Ondan sonra ancaq və ancaq bir yolumuz qalır. O da müharibə yolu. Müharibə etmək üçün də biz hazırıq mı? Mən dedim, hansı ağırlıqlarla, hansı itkilərlə biz üz-üzə qala bilərik. Biz öz əlimizlə bu rejim, görün, öz xalqına qarşı, öz ordusuna, öz əskərlərinə, öz balalarına qarşı, görün, amma o balalar bunların balaları deyil, bunların balaları əskərlikdə xidmət etmir, orduya getmir, şəhid olmur. Ona görə də belə yüngüllüklə bunlar imzaları atırlar.
Amma bu yenə də deyirəm, bir, burada bir səbəbdir. Bunlar dəfələrlə biz qeyd etmiş, indi də qeyd edirəm, təkrar edirəm. Bunlar hakimiyyətlərini qoruyub saxlamaq üçün hər bir alçaqlığa gedəcək. Hətta torpaqları da veriblər. O sazişlə, o razılaşmayla onlar o torpaqları artıq veriblər ermənilərə. Üstündən su da içiblər, körpü də dikiblər. İsab bəy, mənə maraqlı gəldi. İran tərəfindən Dağlıq Qarabağa bu körpü üzərindən keçərkən və yaxud da ermənilər, Dağlıq Qarabağda yaşayan ermənilər İrana keçərkən hansı pasportdan istifadə edirlər? Azərbaycan mı razılıq verir İrandan? Yəni Dağlıq Qarabağa keçən İran vətəndaşlarına mı, yoxsa necə bu prosedur necədir, ki gediş-gəliş var mı, necə düşünürsünüz? Bilirsiniz, Tural bəy, heç isə sir deyil, əvvəllər də olub, ermənilər və iranlılar sərbəst orada gəlirlər Ermənistana. Ermənistana bildik, yəni bu dövlət sərbəstləri var, tanınır. Bunlar da sərbəst. Bəli, özü də o körpünün bir tərəfində İran bayrağıdır. O biri tərəfində Rusiya və Dağlıq Artsaxın bayrağıdır. Başa düşürsün, bu, üzr istəyirəm, biz öz əlimizlə, öz torpaqlarımızı vermiş Ermənistana. Bugünkü günə qədər. Əgər biz o əraziləri nəzərdə saxlaya bilmirdik, biz bilmirdik o Ermənistan ərazisində işğal altında olan torpaqlara nələr gəlir, hansı işlər görür. Bundan sonra biz o əraziləri və orada baş verənləri nəzarət altına götürə biləcəyikmi? Mən, bunlar bilirsiniz, vaxtı ilə deyirəm də, qaçıb tuman satanda, qumarxanalarda sülənəndə bu alçaq nə bilərdi ki, nələr baş verir, müharibə nədir, şəhidlər nədir, bu nə bilsin ki? Biz bu xalq 20% şəhid veribdə o torpaqlar uğrunda. Amma bu vaxtları belə ağır durum deyil idi. Bundan sonra ermənilər daha da güclənəcək, daha da silahlanacaq. İsə bəy, xəbəriniz var mı? Bunu mən mətbuatdan oxumuşdum, şəkillərini də görmüşdüm. Qondarma Dağlıq Qarabağ Respublikasının ermənilərin şəxsən fərqli, müstəqil, özünə məxsus pasportları var, xarici pasportları var. Bu barədə bilgilisiniz mi? Tural bəy, bu artıq bir 10 il öncə, yadınızdadırsa, Rusiya mətbuatında da hətta bizim bəzi mətbu orqanları yerləşdirmişdik ki, bunlar Rusiya ayrı-ayrı ölkələrə hətta həmən o pasportlarla gedirlər. Bəli, onların pasportları var. Özlərinin, Qarabağın pasportları var. Və onlar sərbəst Rusiya, Ukrayna, İrana, onlar gedib gəlirlər o pasportlarla. Bilirsiniz, Tural bəy, onlar indi bizim, bax, o bölgələr var da, sərhəd bölgələri. Orada yaşayanlar qat-qat üstün yaşayırlar. Daha yaxşı şərait. Onlar qəsəbələr tikir, yollar tikir. İşıqları var, suları var. Çox yaxşı. Məlumatlar var axır. Məlumatları biz alırıq. Amma mən yenə təkrar edirəm, əzizsən vətənlərim, bax, o vaxtları, yenə deyirəm, onların imkanları da məhdud idi. Biz o torpaqları azad edə bilərdik. Yüngüllüklə azad edə bilərdik. Amma bugün biz özümüzə böyük bir problemlər yaradırıq. Axır gələcəkdə gecik tezi o torpaqlar azad olunacaq. Olunmalıdır da. Etməliyik biz. Amma nəyin bahasına? Bunlar ondan fikirləşirdi mi? Yox, qətiyyən. Bunlar ancaq və ancaq öz hakimiyyətlərindən, o sərvətdən fikirləşirlər. Daha o torpaqların kimə verilməsi və s. onlar Rusiya mənləşdirir və İran. Və onlar da istədiklərini bundan sonra da mən istisna etmirəm, dəfələrlə demişəm, indi də təkrar edirəm. Mən istisna etmirəm ki, hansısa bir bölgədə yeni bir işğallar baş tutacaq. Nəyə görə? Ona görə ki, Rusiya koridor açmalıdır o istiqaməti. O regiona, o bölgəyə. Bu qaçılmazdır. Onu başa düşün. Hansı formada verəcək? Necə verəcək? Onu indi gələcək, göstərəcək. Amma mən bayaq dedim. Uzun illər ərzində liderlərdir, siyasi partiyalardır, dəfələrlə sizi, xalqımızı meydanlara dəvət edir. Deyir, bax, bu cinayətlər baş verir. Bax, bunlardır, bu rejimi dayandırmaq lazımdır. Eşitmədiniz. Gəldi, bu koronavirusdur və indi yeni-yeni cinayətlər üzə çıxır. Əzizəm vətənlərim, bilirsiniz, bax, Tural bəy, bunlar deyirdi, bizim bu qədər milyardlarımız var. Hə?
Han o milyardlar. Kimse gördü mü? Ve uzun iller arzında bunlar değerler için işsizliğin faizi, yani cemi 5 faiz işsizlik, 200 bine yakın işsizliğimiz var. 1 milyon yarım iş yerleri açmışız. Hani sizin iş yerleriniz? Belli olduğu için 1 milyondan ya çok işsizliği var. Bunlar ne edirdi? O yanı staj, iş stajı almak için insanları koyurdular, hansa yerleştirirdiler, yani adlarını yazırdılar. Hansa bir iş yerleri zaten. Yani pensiya almak için gelecekte. Adları işteydi ama bunlar aylık zaten almırdı. Aylığı alanlar hemen o. O şirketler idi vesaire idi. Bele bele ölçeni talan edirler. Ve şimdi belli olduğu için halk işsizliğin sayı 1 milyondan artık işsiz kalıplar. Cənab Əliyevin de bundan güya haberi yok idi. İndi ayılıb, koronavirus ona ayıldı, başlayıb icra başçılarını həbs etmək istəyirəm. İsa bəy, bunlardan danışaq, icra başçılarının həbsindən mən bildiyim qədəriyle sizdə fərqli məlumatlar var. Əslində gerçəkdən nələr baş verir? Mümkünsə bildiklərinizi bizim izləyicilərlə bölüşün. İcra başçılarının həbsinin arxasında nələr yatır ki, xalq onu bilmir? Tural bəy, ilk öncə mən size müraciət edirəm. Təşəkkürümü bildirirəm ilk növbədə və müraciət edirəm və bütün o bloggerlərdir, o kanallar kimi bir fəaliyyət göstərir. Sizə də xahiş edirəm. Bu Qarabağ məsələsi, həmən o məsələ kimi var, Cəbrayıl məsələsi, o körpülərdir, su anbarlarıdır, o sazişdir. Onları gündəmdə saxlayın. Onlara bu sazişə görə, bu xəyanətə görə bunlar cavab verməlidir. Və mən inanıram ki, bu karantin qurtaran kimi xalq meydanlarda olacaq. Əziz həmvətənlərim, bunlar sizi bir çəkörəklə, bu qədər sərvət, milyardlar gəldi ölkəyə. Bir çəkörəklə sizi ittihama çıxartmışdılar da, yəni həsrət, bir çəkörəyə həsrət qoymuşdular. Gəldi bu pandemiya və s. üst-üstə düşdü. Gördünüzmü? Nələr baş verdi? Balalarınız, uşaqlarınız, özünüz ac, susuz evdə. Bunlar bir köpük də vermədi. Deyirlər 51 milyard pulumuz var. Bunlar başladılar ne etməyi? Ondan bundan kartlardan pul oğramağı. Tip işçisi 250 manat aylık alır Tural Bey. Bu tip işçisinden 50 manat tuturlar. Artık 2 aydır bunlara 50 manat vermirlər. Həkimlər 700-800 manat pul alırlar. Onlardan 250 manat saxlayırlar ki, yani bak bu koronavirus adı altında. Tip işçilərinə, yani bu koronavirusla bağlı əziz həmvətənlərim, 150 manat, yani bunlar yardım ediblər. Bu 150 manatı bu kartlara köçürüblər hesablara. Elə hesablara düşən kimi geri çəkib banklar o pulu, yani ki bunların hesablarına o pul düşüb, onları geri çəkiblər. Yetim pulu var, 80 manatdır bildiyimə görə. 80 manat yetim pulundan, əziz həmvətənlərim, 18 manatı bunlar tutur. Yetim pulundan. O biri sahələrdə deyil mi? Elə sahələr var ki, 2 aydı aylık almırlar. O ki, qaldı bu həbslərlə. Siz bilirsiniz ki, 2 həbs dalğası. Əvvəllər o yardımlarla bağlı, indi isə yani ki, rüşvətlə bağlı vs. Buna mən açıqlama istəyirəm, verəm. Bu dəqiq məlumatdır və son vaxtlar və xüsusən də son 2-3 ay ərzində Tural bəy, elə rejimin daxilindən çoxlu sayda müraciətlər və bizlə əlaqəyə girmək istəyənlər var. Yəni bu pis hal deyil, çox gözəl bir haldır. Hamı çox gözəl başa düşür ki, bunun geci tezi var. Və geci tezi onları da bu əqibət gözləyir. Onlar da həbs olunacaq və ona görə də onlar indidən artıq başa düşərək bizlə bizə lazımi məlumatları və baş verənləri bizə çatdırırlar. Və bundan sonra da əminəm ki, bizim sıralarımız genişlənəcək. Qopmalar artacaq. Yəni, yadınızdadırsa, 1-2 ay öncə dedilər ki, yəni, neft fondundan 100 milyon bu yardımlara pul ayrıldı. O 100 milyon adı altında, yəni, Əliyev göstəriş verir nazirlərə, icra başçılara ki, yerlərdə, rayonlarda əhaliyə yardım edin. Amma 100 milyonu paylamırlar rayonlara. Onlar öz vəsaitlə o yardımları etməlidir. Mən studentlərlə, həmən o studentlər üçün o karobkaları hazırlayırdılar, o yardımları. Onları tutub
Günde 10-15 manat verirler, o studentler yığırdı. Onlarla ben söhbət edirdim. Bu karokkanın da kıymeti 27 manat, belə 30 manata yakındı. Rayonlar. Rayonlar da icra başçıları özleri axır, uğurladığı vəsaitdən yox. Gösteriş verirler polis işçilerinə, prokurorlara və o mən nə bilim hesablardan uğurlayıb və belə bir hansısa necəsə bu yardımları təşkil edirlər. Amma o yardımları da Bravo mağazalar var. Yəni Bakıda bilirsiniz də indi mən uzun illərdən deyiblər. Bu da ailəyə məxsus mağazalardır. O yardımlar ancaq oradan edilməlidir. O karopkalar oradan, o mağazada. O mağazaları da təmin edən kimdi? Azırsundur. Yəni yenə də ailənin şirkətidir. O Azırsunda da həmən o karopkaları, həmən o studentlər yığanlar deyir ki, o produktların hamısı da vaxtı keçmiş produktlardır. Və o produktlar da qeydiyyətdən, yəni kim, hansı icra başçısı nə qədər produkt alır, yardım aparır, rayonlara təhsil edir və hansı rayonda necə, nə qədər narazı var. Narazı qalıbdır. Əziz həmvətənlərim, o icra başçılar üçün onu təşkil edə bilmədi, ala bilmədi, paylaya bilmədi, təmin edə bilmədi, onları həbs edib yalanla yan üçün o yardımları mənimsəmə adı altında. Amma onlara nə pul, o 100 milyondan bir köpüyü də verilməmişdir. O birinci dalga, o həbslər, yəni o yardımlarla bağlı, bax, bununla bağlıydı. Bu son son. Bu dəqiq məlumatdır, əziz həmvətənlərim. Bunu əmin edin. Mən yenə də deyirəm. Mən çoxlarınla danışıb bu məlumatı sizə çatdırıram. İkinci, bu son həbslər, icra başçıları yan üçün rüşvətlə. Bu həbslərin rüşvətə heç bir aidiyyəti yoxdur. Son, o aylık haqqı deyirlər. Əvvəllər bilirdiniz də verirdilər icra başçıları. Prezidentə ayrı, Ramiz Mehdiyevə, mən nə bilim, o birilərinə ayrı-ayrı. Bu son aylık hakkını veriblər Ramiz Mehdiyevə. Ona da çatdırıblar. Yəni Ramiz Mehdiyev vəzifədə olmasa da icra başçıları aylık haklarını Ramiz Mehdiyevə yenə verirdilər. Və deyiblər ki, Ramiz müəllim biz artık verə bilməyəcəyik. Ona görə ki, prezident qadağa qoyubdur. Ramiz Mehdiyev də deyib, o qələt edir. Əziz Əhməd, mən üzr istəyirəm sizdən, amma mən olduğu kimi deyirəm sizə. Deyir, qələt edir. Verəcəksiniz. Bunu da indi bəllidir ki, yazırlar da indi. Və o qələt edir deyə Əliyev, yadınızdadır bu yaxınlarda çıxış etdi ki, yəni bəzi icra hakimiyyətlər, icra başçıları pul verib hakimiyyətə gəlirlər və s. Əliyevin xəbəri olmadan hansısa rayona pulsuz, mən nə bilim, o rüşvətsiz kimsə təyin oluna bilərmi? Adi çıravilərdən mümkün deyil. Bunun o işarəsi həmən Ramiz Mehdiyev idi. O da bəllidir ki, o verilən pul var, rüşvətdir. Onun 80%-i gedirdi Heydər fonduna. 20% isə Ramiz Mehdiyev və o birilərə. İndi 100%-ını mı istəyir İlham Əliyev və Heydər Əliyev fondu? Əliyev Ramiz Mehdiyevə toxuna bilmir. Nəyə görə? Ramiz Mehdiyev 40 ildən artıq Rusiya xidmət etdi. Sadəqətlə xidmət etdi. Ona toxuna bilmir deyə. İndi başlayıb, həmən o icra başçıları yoxdur mu həbs olunan, o William Hacıyevdi və o birləri. Həmən o icra başçılara 10 milyon pul qoyublar, əziz həmvətənlərim. Hər icra başçısı, Ramiz Mehdiyevə pul verənlərin hər biri 10 milyon Əliyevə pul verməlidir. Onlar kim verə bilmir, rüşvət adı altından, yəni o pullar görürsünüz də paçkalarda, bunları həbs etdirirlər. O qalan həbslər, o biri, o icra başçıları ayı. O biri həbslər var, deyirlər rüşvətlə, yəni orada bəzi, üzr istəyirəm, bəzi kanallarda, bəzi ziyalılar hətta, bəzi siyasilər də bu həbsləri həm də rüşvətlə mübarizə kimi təqdim edirlər. Qətiyyən bunun o rüşvətə, rüşvətxorluğa heç bir aidiyyəti yoxdur o həbsləri. Siz bilirsiniz kimlərdir bu rejimi təmsil edən? Qudalardı, oğullardı və s. və s. Qoğu məqrəbə naziri biri təyin edir, mavinləri biri təyin edir və s. Bugün həmən onlar kim vurulanlar var, Ramiz Mehdiyevdi, Ramil Usubovdu və s. Onların həmən o oturduqları, təyin etdikləri xaişlə və bən hansı yollarla, həmən onlardır ki, bugün həbs olunur, onlardan qisas alınır.
Yadınızda da uzun iller arzində, Sovet dönemində de. Bir icra başçısı ya birinci katip vurulan kimi onun adamları parta part vurulur. Öyle uzun iller arzında Azerbaycan'da devam eden siyaset de bundan ibaret idi. İsa Bey, ben kayıtmak istedim Ramiz Mehdiyev'in o dediklerine. İlham Əliyev qələt edir. Bu sözleri, yani bu ifadeleri mi işledib dəqiq şəkildə? Bu da İlham Əliyevin qulağına gedib və çatıb və əsəbləşib qəzəblənib mi? Yoxsa... Bəli, bəli. Yadınızdadır bu yaxınlarda Ramiz, o, İlham Əliyev oturub deyirdi ki, yani kimlərsə deyirlər, deyir, icra başçılar rüşvət verib, yani vəzifələrə təyin edib və gələndə o pul yığmalıdır, bilirsin. Bu xəstədir adam. İndi mən özür istəyirəm, mən deyim, indi onun xəstəliyi, bu bizim bir dostum var, o həkimdir. Onun mitomaniya. Bu adam xəstədir, özü də and içir. Deyir, bu adam xəstədir, mitomaniya, yəni yalan danışmaq. Bu psixi xəstəlikdir, əzizəm vətənlərim. Bu xəstələr o qədər yalan danışır və elə danışır ki, öz yalanına inanır. Yalan danışır və öz yalan dediklərinə inanır. Və ətrafına kimi, özü kimi yalanları yığır, yalançıları yığır. Ayrıları gətirə bilməz. Ətrafına bir baxın, hamısı onun səviyyəsində bu axmağa deyən yoxdur mu ki? Yəni, sən adi süpürgəçidən pul yığırsansa, sənin xəbərin yoxdur bundan, ölkədə nələr baş verir. Bu, bilç növbədə həmən o Ramiz Mehdiyevə işarə edir ki, yəni ondan qisas almaq və bu həbslər onunla bağlıdır, əzizəm vətənlərim. Bu, dəqiq məlumat. Bu həbslər davam edəcək. Bu həbslər davam edəcək. Ona görə ki, bunların daxilində artıq belə bu qarşı durmalar var. Yaxın bu dəyişikliklər dünən Əli müəllim çıxış etdi. Haqq Ədalət Partiyasının sədri, akademik çıxış etdi və dedi. Çox düzgün də dedi. Hazırlaşın. Dəyişikliklər qaçılmazdı. Bunları daha dözmək olmaz. Mümkün deyil. Siz gördünüz ən ağır məqamda. Ən ağır günlərinizdə bir kişədə olsun sizə əl uzatmadılar, körək vermədilər. 200 min deyirlər, yəni 200 minə 190 manat pul verəcəklər. Gördülər ki, bunun sayı hesabı yoxdur. Milyonu aşıb, heç o 200 min, o 200 min nəfərə də vermirlər. Verəsi də deyirlər. Mən bayaq qeyd etdim, neft fondundan yan üçün, yardım üçün 100 milyon, o 100 milyonu vermədilər. Amma özləri o 100 milyonla, o yardım adı altından İki qat qazandılar Azərsundan, həmən o Bravo, həmin də o 100 milyon neft fondundan götürülən o pullar. İsa bəy, mən yenidən qayıtmaq istəyirəm bu icra başçılarının prezident aparatından vaxtı ilə Ramiz Mehdiyev və indi İlham Əliyevə transfer olunmuş o haqq ödəmələrinə. Bu məbləğ nə qədər idi? 10 milyon idi. Bax, indi... Yəni, hər ay icra başçılarının prezident aparatına vaxtıyla Ramiz Mehdiyevə ödədikləri haqq var idi. Bunun məbləğini soruşuram. Sizdə bir bilgi var mı? İndi o yani, transfer olunub İlham Əliyevə özünə şəxsən və yaxud da ki, həm də qeyd edirdiniz ki, 80% Heydər Əliyev fonduna, yəni Mehriban Əliyevənin büdcəsinə gedirdi. Tural bəy, o bilirsiniz, regiondan asılı idi. Yəkin bir rayon daha böyükdür zaten. Amma orada faizlər var idi. 80% gedirdi Heydər Əliyev fonduna. Qalanı isə o ortalıqda olanlara, Ramiz Mehdiyev və s. Bu dəqiq məlumatdır, əzizəm vətənləri. Siz özünüz... Heydər Əliyev fondunun büdcəsi, gəlirləri heç yerdə açıqlanmır, şəffaf deyil. Bu fond dünyanın müxtəlif ölkələrində kilsə təmir etdirir, Azərbaycandan başqa məktəb təmir etdirir, tikdirir. Bu pullar hardan alır? Bir məlumat yox idi. Yəqin ki, doğrudan da qeyri-rəsmi, qeyri-şəffaf şəkildə yığılan... haqlar əsasındadır. Tural bəy, bu onların daxilindən gələn məlumatlar özü də dəqiq məlumatlardır. Yəni bundan sonra da bu savaş davam edəcək, amma mən bir şey demək istəyirəm. Bu yaxınlarda vilayət Eyvazovu da vuracaqlar. Bu gedəcək, bu davam edəcək. Onu yeni gətiriblər. Niyə vursunlar? O, var orada səbəblər var. İndi görəcəksiniz, bunun canlı şahidi olacaq. Amma mən həmən o məmurlara, o nazirlərə və xüsusən də vilayət Eyvazova demək istəyirəm ki, sən dəqibətin, təyin etdiyin adamların o polis rəisləridir, vəzifədə olanlardır, bugün ki, xalqa qarşı divan tuturlar. Fikirləşin sabahınızdan, vallahi deyirəm, bax, əgər bugün o təbs olunanlar, vurulanlar vaxtı-vaxtında düzgün qərar qəbul etsəydi,
Halkın tarafına geçseydiniz, bugün siz hapishanalarda olmardınız. Hamınızın akıbeti göz, bak bunu sonunuz bak böyle olacak. Vallahi diyorum, bak açılmazdı neye göre? Ona göre ki siz, o büyün olanlar size imkan şarayet yarattılar. Oğurladınız. Oğurladığınızı son çöpüye kadar alacaksınız. Bak o William Hacıev'de o birilerdi de o hapsolunanlar. Onların son çöpüğüne kadar ellerinden alacaklar. Ama icra başlıları 10 milyon. O gösterirler hep başkalarından zaten. Çok hayasızcasına. Yani için Azerbaycanlılar ne? Azerbaycan'da yaşayanlar bilmir için nice tayinatlar nice baş verir. Kimleri kim tayin edir? O rüşveti kim alır? Üzür istedim, o rüşvet de onun miktarı da indi rayonlardan asıldı. Milyonlarla hesaplandı. Bundan Aliyev'in haberi yoktu. İsa Bey, bizim efirimize bir zeng var. Demeli, hemen İran'la Cebrail arasında olan körpüde olmuş bir neferdir. Herhalde özün dediği beladır. İndi onun demek istedikleri var. Mümkünse onu eşidek. Buyurun. Akşamınız xeyir. Akşamınız xeyir. Hoş gördük. İsa Bey'e salamlayıram. Buyurun. Ben o körpüde olmuşam. O Cebrail'in Xudafərin kəndində vurulubdu o bənd. Cebrail'in Xudafərin kəndindən. Deməli o Cebrail'in Xudafərin kəndindən düz bir mindistansı mincivana qədər. Göldü təmiz. Oradan ora görə neçə kilometrdir. İkinci, həmin o Xudafərin kəndində vurulan körpüdən də düz bir yüzə aşağı Bakı istiqamətində. Harisa o körpüdən bir 10 kilometr aşağıda bir körpü də var, tikirlər. Demək olar ki, bəlkə də yekunlaşar. Çünki mən harisa bir 5-6 ay bundan qabaq mən orada olmuşdum, görmüşəm. Orada da həmin yerdə dəmir yol keçir. Dəmir içərinə o Xudafərin kəndindən üzvana vurulan yerdə evlər, dəmir yollar hamısı suyun altında qalıbdır. Üzü aşağıda olan hissələrdə də dəmir yolu, su dəmir yolunun altında qalır, qalacaqdır. Orada ayrıdan yol çəkmişdilər İran tərəfdə. Mən orada bir şeyin şahidi oldum, Türel Bey. Nəyə şahidi oldum bilirsinizmi? Deməli, İran sərhəddi ki, yoxdur. Hansı ki, oranı dığalar qoruyur da, ermənilər. Orada İsa Bey bilər, zastavalar var. Həmin o arazda zastavalar var. Orada Ermənistan bayrağı ilə Rus bayrağını yan yanaşı gördüm. Hə, yəni, bax, burada belə bir şeylər var idi, bax, oralarda. Təşəkkür edirəm. Sağ olun. Mən təkrar edirəm, əziz həmvətənlərim, əziz xalqım. Bu son 100 ilin ən böyük xəyanətidir. Və bu xəyanəti də bu rejim edib. Bu xəyanətə görə bunlar cavab verməlidir. Əminəm ki, karantindən dərhal sonra biz bunları mühakimə etməliyik. Biz meydanlara tökülüb və meydanlarda bunlardan hesabat tələb etməliyik. Bunu biz qəbul edə bilmərik. Mən qeyd etdim aprel döyüşləri. Heç kəsin şübhəsi olmasın bundan. Aprel döyüşləri razılaşdırılmış və orada o şəhidlər həmən bu rejimin, Əliyevin qurbanlarıdır. Bir il sonra o uğursuz əməliyyatdan sonra yenə də diqqəti yaymaq üçün, öz cinayətlərini örtbasdır etmək üçün casus şəbəkəsi adı altında yüzlərlə əskər və zabitlər həbs olundu. 20-yə yaxın zabit əskər məhv edildi. Yəni ki, bunlar ermənilərə məlumatlar ötürüblər. Bir neçə nəfər indi mən orada, Allah qoysa Tural bəy imkanınız olsa, yenə də həmən o casus adı altında həbs olunanların bəldiyinləri ilə biz görüşüb bəzi məsələlərə aydınlıq gətirərik. Postlar var. 30-50 metrə postlar arası, əziz həmvətənləri. Casus adı altında mən dedim 20-yə yaxın adam öldürdülər o hadisələrdən başqa. Bu yaxınlarda, diqqətlə qulaq asın, bu yaxınlarda Ukraynada general-mayor, o təhlükəsizlik xidmətində general Şaytanov həbs olundu. O Şaytanov üçün vaxtı ilə 2014-də, 2015-də
Boş, Ukrayna'nın şərqində əməliyyatların hazırlanmasında, keçirilməsində və xüsusi o deyəkin qrupların ora göndərilməsində zətta onların planlaşdırmasında iştirak edirdi. Və o böyük uğursuzluqlar baş verdi. Yüzlərlə, minlərlə insanlar orada məhv edildi. Hələk oldu, yadınızdadır. Gibaltsova'da zətta. Və ora göndərilən xüsusi o qruplar onlar da ifşa olundu. 6 ildən sonra, bunun həbsindən sonra bəlli oldu ki, bu Rusiya xidmət orqanlarını ələ almış və onlara xidmət etmiş biri casus. Və bu məlumatları həmən o Rusiya ötürən həmən o general idi. Yəni başda oturan. Deyək ki, o onlarla, yüzlərlə bizim əskərlər həbs olundu. 20 nəfərə qədər öldürüldü. İşkəncələrlə 6 nəfərə bəraət verdilər. İndi mən sizə sual verirəm. O əskər, o zabitlər öldürülən, onlar Erməniyə düşmana hansı məlumatları verərdilər? Korpusun məsafəsində aparan əməliyyatlardan hansı məlumatı ola bilərdi o əskərin və ya zabitin? Ola bilərdi hansısa bir pozisiyada. Siz fikirləşmirsiniz ki, mən o vaxtlar da qeyd edirdim və indi də bir mənalı şəkildə qeyd edirəm ki, həmən o casuslar, Əliyev başda olmaqla, Əliyev artıq bəllidir, nəyə imza atıbdır. Həmən o baş qərargahdadırlar, bunu tam məsuliyyətlə deyirəm. Zabit şərəf mühəndisidirəm. Həmən o ermənilərlə, həmən o Rusiya xüsusi xidmət orqanlarla, işbirlikdə olan, o məlumatları ötürən, əməliyyatları açıqlayan onlardır. O bir günahsız, həbsdə oturanlar yox. Və əminəm ki, buna da biz aydınlıq gətirəcəyik. Tezliklə. Ona görə ki, yenə deyirəm, əgər o əməliyyatları bir də onların üzərindən, bax bu fonda artıq yeni bir fon yarandı. Çox şeylər üzə çıxdı. Həmən o əməliyyatlardan 2 ay öncə bunlar imza atıbdı, mən nə bilim ermənilərlə, İranla razılıq əldə edibdi. Bunlar üzü ki, yeni fon. O əməliyyatlara və o hadisələrə biz yenidən müzakirələrə başlamalıyıq. Yenidən analiz etməliyik nələr baş verdi və niyə. Və buna da cavab deyək bilavasitə Əliyevdir. Əliyev cavab şəxsən odur, onun ailəsidir, onu təmsil edən bugün bu komandadır. Və o komandaya mən demək istəyirəm ki, bu xəyanətə görə siz cavab verəcəksiniz. Vallah deyirəm cavab verəcəksiniz. Harada getsəniz, siz nəsilliklə cavab verəcəksiniz. 100 ildə keçsə. Bu xəyanəti biz sizə heç vaxt bağışlamarıq. O torpaqlar uğrunda, o döyüşlər uğrunda 20 min şəhid verdi. Ay alçaq, sənin nəslindən bir nəfər də şəhid olubdu mu üçün? Sən bilmərsən, tökülən qan nədir, şəhid nədir, bilmərsən. Ailənlə birlikdə qumarxanalarda sülənirdin, ay alçaq. Sən bilmərsən belə şey, sən bilmərsən torpaq nədir. Amma səni öyrədəcəyik. Səni vətəni sevməyi öyrədəcəyik. Səni və səni kimiləri, sənin hakimiyyətini, rejimini təmsil edənləri bugün parlamentdə oturub və ya o vaxtları həmən o sazişə ona səs verənlər hamınız cavab verəcəksiniz. Əmin ola bilərsiniz. İsa bəy, sizin çağırışınız var idi və demək istədikləriniz var idi karantin dövründən sonra Azərbaycan müxalifəti ilə xalqın vəhdəti və bu vəhdətdən doğan hansısa hərəkətlənmə. Dünən akademik belə bir çağırış etdi. Yəni, müxalif, ölkədə fəaliyyət göstərən o müxalif partiyalar bir arada olmalıdır. Biz olmalıyıq bir arada. Biz bu cinayətlərə son qoymalıyıq. Uzun illər ərzində, əziz xalqımız, biz deyirdik axı. Biz başa salırdıq, çalışırdıq, liderlərdik, dəfələrlə mitinglərə dəvət edib, çağırışlar edib. Sizin qarşınızda çıxışlar edirdi ki, yəni, bax, bu faciələr, bu cinayətlər baş verir. Bu cinayətlər gətirib, bax, bu faciələrlə üz-üzə qoya bilərlər bizi. Gəldi, gördünüzmü? Hansı bir faciə, adi bir xəstəlik ölkəni iflic etdi. Bundan sonra, əgər hansısa gələcəkdə, indi görürəm, eşidirəm, çağırışlar deyil. Müharibə çağırışları deyirlər. Yəni, müharibəyə hazırlaşır, Naxçıvanda təlimlər keçirir və s. Nə müharibə? Rusiya sərhədində görürsünüzmü?
minlərlə azərbaycanlılar hamısı da əksəriyyəti gənc əlində silah tuta bilən bugün Rusiyada etiraz elə sizin kanalda yerləşdirmişdiniz Tural bəy o məlumatı Rusiyada etiraz edənlərin əksəriyyət gənclərdir minlərlə 10 minlərlə 100 minlərlə Azərbaycan gəncləri onlar üçün bugün o torpaqları azad etmək iqtidarındadır. Onları hamısını didərgin salıbdır bizim evladları, bizim gəncliyimizi və bizi də iflic etmək niyyətindədirlər bunlar. Bundan sonra ancaq ölümlə üz-üzə qala bilərik. Gördünüz siz, ən ağır durumda bir çökürək vermədilər. Hətta o 100 milyon mən bəyəq edirdim, neft fondan və s. gördünüz. Hətta o yığılan pullar var idi. Ondan bundan oğuyurlar. 50% mən dedim, tuturlar, hərbidən və s. Onları da vermədilər xalqa. Verməzdər. Bunlar doymamış, bunlar doyası deyil. Ona görə də mən əminəm, mənim heç bir şübhəm yoxdur. Mən həmkarlarıma, keçmiş döyüşçülərə, biz qan tökdüyümüz araziləri görün, necə belə keşpeş elə bilsin, üzr istəyirəm, qumarxanada qumara uduzur. Buna biz göz yuma bilərikmi? Bunu biz bağışlaya bilərikmi? Siyasi partiyalara, bugün ölkədə fəaliyyət göstərən hərəkətlər kim olur olsun, hamısı ziyalılardır öndə olaraq, hamısı meydanlarda olmalıdır. Dərhal karantindən sonra bunu uzatmaq olmaz əziz həmvətənlərim. Deyirəm, gələcək faciəmiz daha dəhşətli olacaq. Ölümlə üz-üzə qalacaq. Çıxış yolu bu rejimə son qoymaq. Üzdə olan bizim ziyalılardır, siyasi liderlərdir, təcrübəsi olan, siz narahat olmayın. Gözəl bir ölkəni quracaq, əmin ola bilərsiniz. Amma ilk öncə bu cinayətçərə, bu alçağa, bu xəstəyə son qoymaq lazımdır. Buyurun, Tural bəy. İsa, bizim efirə bir daha zəng var. Zəng Rusiyadan da. Buyurun, efirdəsiniz. Salam İsa bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Sizdən çox xahiş edirik, çox xahiş edirik, dönə-dönə, çox ağır durumda yox. Ona görə siz hərbçilərə müraciət edin. Yəqin ki, bizim hərbçilərin sırasında çox ağıllı, düşüncəli insanlar, hərbçilər var. Yəni ki, onlar da özləri tərəfindən hazır olsunlar. Bir dəfəli bütün bu məsələni həll eləmək lazımdır. Onun üçün biz uşaqlı, böyüklü, qadınlı, kişili, hamımız tökləyin bu küçələrə. Çünki artıq belə yaşamaq mümkündür. Mən valla xəcalət çəkirəm ki, biz bu durumdayıq. Yəni ki, biz ayağa qalxmasıq, heç kim gəlib bizim hakimiyyətdən bunları tələb edib düzəlişə gedə bilməyəcək. Ancaq xalq bir yerdə küçələrə tökülməlidir. Hər şey ondan sonra keçməlidir. Sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Minnətdarım, sağ olun. Bax, Tural bəy, deyirlər ki, rüşvətlə mübarizədir, həbslərdir və s. Bugün, baxın, dedi həmkarlarınıza müraciət edin. Əgər elədirsə, Nəcməddinlə Zakir Həsənovu çoxdan həbs etmək. Nə üçün həbs? Güllələmək lazımdır. İsa bəy, Zakir Həsənov çoxdan da görsənmir. Əvvəllər mətbuat konferansı keçirirdi, əyninə geyinirdi, formasını gedirdi güya hərbi hissələrə. Son 5-6 aydır mən şəxsən nə medianın qarşısında, nə də başqa bir yerdə görmürəm. Hətta bir saytlarda onun bir çıxışı da, yazılı çıxışı da görsənmir. Yeni şəkli yoxdur, video görüntüləri yoxdur. Nələr baş verir? Məlumatlısınız? Tural bəy, görünür sizin bax bu kanalınız, sizdə o verilişlər, zatlar ona təsir edib, özü-özündən utanır. Biraz özündə biraz cəsarət tapıb, özünə kənardan baxıb. Yəqin sizdən utanır, çünki siz hər zaman ona lazım olan sözlər verirsiniz. Görünür üçün əlindən bir şey gəlmir. Onluq deyil o nazirlik. Bizim orada bir neçə hərbiçilərimiz var da, polkovniklərdir, zatlardır. Uzun illər ərzində bu xalqına xidmət etmiş. Bax, orada Qəhrəman adlı bir polkovnik var. Dəfələrlə, faktlarla, yəni baş verənləri izah edir, cəmiyyətə çatdırır, prezidentə müraciət edir və s. və s. Ondan kimi bunları araşdırsınlar, o polkovnikə desinlər, sağ ol, can sağlığı və s. Bunlar nə edir? Zakir Həsənovdur, Nəcməddinin o qohumları zadı, onların nəzarəti altında olan o saytlardır, qazetlərdir. Düşüblər bunun ailəsinin. Bunu zabit, 30 ildən artıq vətəninə xidmət etmiş zabiti, ailəsini, anasını, atasını, dünyasını dəyişmiş atasını təhqir edirlər. Aşağılayırlar. Əziz əvvətənlərim,
Aziz zabitler, aziz generallar. Bu baş verenler sizin gözünüzün karşısındadır. Bugün o generallar, hizmet eden generallar, siz o dövüşlerde iştirak edipsiniz. Siz o arazileri çok yaxşı tanıyırsınız. Benden daha yaxşı tanıyırsınız. Görün, kan töktüğümüz araziler, orada itkiler, minlerle itkiler verdiğimiz bizim aziz can kardeşlerimizin kanı tökülen arazileri bunlar keşpeş elə bilsin, elə belə kumarda uduzublar. Götür düşmana veriblər. Özleri öz imzaları ilə hələ maliyyələşdirirlər də. Hələ çox şeylər üzə çıxacaq. Biz bunlara bağışlaya bilmərik. Və əminəm ki, xalq və dostumuz, zəng edən o dostumuza demək istəyirəm. Valla əmin ola bilərsiniz. Sabah xalq küçələrdə, meydanlarda olan kimi həmən o hərbiçilər də, ordu da xalqı ilə birlikdə olacaq. Ona görə ki, xalq, ordu da artıq boğaza yetişir. Bugün hərbi hissələrdə o keçmiş hərbi hissələr var idi, onların əraziləri zadı. Onları zəbt eləyib Zakir Həsənovla, üzr istəyirəm, Nəcməddin Sadıqov və qohumları oralarda özlərinə villalar, binalar tikirlər. Hətta şəhidlər xiyabanının ərazisini, ayrılan şəhidlər xiyabanı kimi ayrılan ərazini zəbt ediblər. Yarısında villalar, zatlar, qohumlarıdır, qudalarıdır və s. Bu qədər biabırçılıq olar. İndi yeni təqdimat olub, əziz həmvətənlərim, generallar. Orada baxırsan ki, Zakir Həsənovun, Nəcməddin Sadıqovun qohum əqrəbələri zadı. Bu generalları üzr istəyirəm, istehsal edir. Əliyev özü kimiləri, Zakir kimi, Nəcməddin kimiləri istehsal edib, sonra isə həbsxanalara dolduracaq. Görüntünün nə qədər generallar həbs olundu. Onlar kimdir? Onları siz, bax, bir nəfər əsgər yetişdirdiyi generalı həbsdə görübsünüzmü? Ya rüşvətdə kimsə cəzalandırıb və günahlandırılıb mı? Görməzsiniz. Onlarda zabit şərəfi var. Siz bir dəfə də olsun eşidirsiniz mi ki, Kərim Bəliyevdi, Heydər Piriyevdi, Ramaldanovdi, mən nə bilim, o birlərdi, indi adlarını keçirmim. Bir dəfə də eşidirsiniz mi ki, onlar haradasa rüşvətlə bağlı olsun Əli. Olmaz, mümkün deyil. Onları yetişdirən Əliyev yox. Əliyev kimi qumarbaz, qorxaq, simasız yox. Onları yetişdirən əsgər. O sərgərdə uzun illər ərzində çürüyən səskər, dəskər sevgisidir. Onlar bunu əl atmaz. Amma bunlar isə əldə qayırmalar zatlar nə olsun? Və bundan sonra da o cinayətlər davam edəcək. Əmin edirəm sizi, xalqıma üzümü tuturam. Bizim həmkarlarımız, hərbikilərimiz, bu formaya, o pagonlara hörmət edənlər hamısı xalqı ilə birlikdə olacaq. Onlar bizim, sizin evladlarınızdır. Onlar sizi qoruyur, büyür. Bu vətəni qoruyur. Bundan sonra da qoruyacaq. Amma siz biraz hərəkət etməlisiniz ki, onlar da hərəkətə keçsin. Elə mərkəzdə yerləşən bir hərbi hissə çıxan kimi bunlar məhv ediləcək. Amma siz ilk öncə siz qalxmalısınız. İsa bəy, çox təşəkkür edirəm bir saat müddətində bizimlə canlı efirdə oldunuz və olduqca maraqlı məlumatları bizim izləyicilərlə bölüşdünüz. Təşəkkür edirəm sizə. Bural bəy, çox sağ olun təzim. Mən sizə minnətdarımı bildirirəm və xahiş edirəm, bax, bu o xəyanət məsələsini davam edin gündəmə. Bunlardan mütləq kimsə çıxıb bizə izahat verməlidir. Bizim haqqımız var. Biz orada 20 min şahid vermişik. Bizim haqqımız var bunlardan tələb edib və bunlar çıxıb hesabat verməlidir. Bu xəyanətdir. Bunun ayrı adı yoxdur. Kim də kim buna haqq qazandırır, parlamentdə, hakimiyyətdə, onlar da eyni səviyyədə cəzalandırılacaq. Və bir şey də Tural bəy icazə verin, elə 5 dəqiqəli, ona görə mənə çoxlu sayda bu yaxınlarda Laçın Məmişov bir veriliş hazırlayıbdı, nəsə orada Sürət Hüseynovla bağlı, Gürcüstanla bağlı, orada nəsə, yəni ki, Sadaxlıda hadisə zad baş veribdi, əziz həmvətənlərim, elə bir hadisə baş verməyibdi Gürcüstanda, yəni ki, bombalayıblar və bu düzgün deyil bugün Gürcüstanla, Zadla belə məsələləri müzakirəyə çıxartmaq. O vaxtları 92-ci ildə oktyabr ayın sonu olardı, noyabrın əvvəlləri betərəfçi kəndi var. Ermənistanla Səmsərhəd, Noyemberan rayon. Ora hücum olmuşdu ermənilər tərəfindən.
O hücumun karşısını biz aldık, tedbirler çeşirttik. Rahim Gazi'ye ve biz, o müdafiye naziriydi, Rahim Bey'e biz malumat verdik, komandir korpusa vesaire. Rahim Bey Kitovani'ye zeng etti, Kitovani gönderdi hemen o bir tarafçıya vesaire. Oradan hatta yaralılar, zatlar da gelmişti. Yani şimdi bazı bana unvanlayan o yani cevap olarak kısa. Yani Sadaklı'da hesat baş vermemişti. O deyilenler için bizim terelerimiz kalkıp Gürcistan arasını bombalayıp zat eliyor. Bunu gündeme getirmek olar. Bu yaraşmaz bize, düzgün değil. Orada tam ayrı hadiseler baş verir ve sonra ise ben gidip orada prezident aparatından zaten gösteriş zat olubdu. Biz gidip orada görüşmüşük. Gürcüler olubdu, Ermeniler olub ve Azerbaycan'dan ben ve rahmetli İsakhan Aşurov o vaxt polis reisiydi. Neyse bu mövzunun söhbəti değil. Yani bak bunu aydınlık getirerek. Çok sağ olun Tural Bey, minnettarım. Geceniz xeyir əzizim. Mən sizə təşəkkür edirəm. Sabahlar saat 9'da yeniden canlı efirimizdə görüşmək ümidiylə. Sonda değerli həmvətənlər, yayımızı bəyənin, yayımdan çıxmamışdan öncə bugün canlı efirimizin qonağı Norveçdən polkovnik İsa Sadıqov idi. Sabah görüşənə dək sağ olun. Sağ olun Tural Bey.